Zəngəzur dəhlizinin tez bir vaxtda açılması istiqamətində Azərbaycanla çox sıx əməkdaşlıq edirik. Bunu Zəngilanda keçirilən Türk Dövlətləri Təşkilatı Nəqliyyat Nazirlərinin 7-ci toplantısında çıxışı zamanı Türkiyənin Nəqliyyat və İnfrastruktur Naziri Əbdülqadir Uraloğlu deyib. Görüşdə Türk dünyası ölkələri ilə nəqliyyat sahəsində əlaqələrin gücləndirilməsi və tranzit potensialının genişləndirilməsində üzv ölkələrlə çoxtərəfli formatda əməkdaşlığın əhəmiyyəti vurğulanıb. Beynəlxalq Nəqliyyat Logistika Dəhlizi Zəngilandan İnkişaf İmpulsları adlı konfransda 15 ölkənin 8 təşkilat və maliyyə institutunun nümayəndəsi iştirak edib. Konfransda 200-dən çox xarici qonaq iştirak edir və bir sıra mövzularda panel müzakirələr aparılır. Onlardan biri də tranzit dəhlizlərin yaradılması Avrasiyanın potensialından istifadədir. Panel müzakirələrdə yerli və xarici dövlət qurumlarının, beyin mərkəzlərinin əməkdaşları, alim və beynəlxalq nəqliyyat şirkətlərinin rəhbərləri çıxış ediblər. Azərbaycan gələcəkdə ümumən Zəngəzur dəhlizinin inşa edilməsinə hazırdır və təbii ki, bu Zəngəzur dəhlizi sadəcə Azərbaycan bağlamında deyil, region və dünyanın ümumi logistik axışına töhfə vermək baxımından önəmlidir. Və ona görədir ki, bugün Çindən, Rusiyadan və bir sıra qərb dövlətlərindən burada professor, müəllim heyətləri, düşünürlərimiz, alimlərimiz burada var və bu müzakirələr mütləq ki, ümum bəşər bizim logistik fəaliyyətlərimizə fayda verəcəkdir. Panel müzakirələrlə yanaşı Zəngilanda Türk Dövlətləri Təşkilatına üzv ölkələrin nəqliyyat nazirlərinin 7-ci iclası keçirilib. İclasda nəqliyyat sahəsi üzrə qəbul edilən qərarlar, habelə Xəzər dənizində yük daşımaları, mülki aviasiya, dəmir yolu sahələri üzrə əməkdaşlığın intensivləşdirilməsi məsələləri ətrafında müzakirələr aparılıb. Zəngəzur bağlantısı üzərindən yeni fırsatlar ortaya çıxdı və bu bağlantı Kafkasya'daki normalleşme için hayati önem taşıyor. Türkiye ile Azerbaycan arasında doğrudan demir yolu ve karayolu ulaşımı sağlayacak bu bağlantının hayata geçmesinin tüm Türk dünyasını birbirine bağlayacak önemli bir adım olacağına inanıyorum. Tüm bölge ülkelerinin istifade edeceği bu hattın bağlantılarıyla birlikte bir an önce bitirilmesi için Azerbaycan ile çox yakından çalışıyoruz. Konferans öz işini sabah Bakıda davam etdirəcək. Şöhrət Eyvazov, Zaur Məhərrəmov, Aysən Ələkbərova, İTV Xəbər, Laçın.